yenə də müsəlmana ucalıq göstərər və digər müsəlmanların da ucalmasına kömək olar. Elşən Xəzəri tanıyırsınız. Əvvəl meyxana ilə tanınmışdır, Üstad meyxanaçı idi. Mən onu bir ədəbi şəxsiyim, ədəbi şəxsiyyət kimi təqdim edirəm. Eyni zamanda nəfis. Hacı, məni bağışlayın, qurban edirəm. Əhl-i-beyt şairidir, söz sənimdir. Sən bu yana gəl. Bu çatsın sənə də. Vacibdir cavabı bizə İslamda səlamın. Hər kim dana Zəhra xanımın ali məqamın istər həmin ol şəxs ərəb ya əcəm olsun. Dünya ona təzim eləsin, möhtərəm olsun. Çinində libası başı əmmamədə olsa, vallah, salamın almaram əllamədə olsa. Min yol özüvi piş namaza bağlayasan sən, min dəfə qoyub səcdiyə baş ağlayasan sən. Bunlar imkan vermirlər ki, 800 dəfə adboy verirsən, xeyir yoxdur. Ya da elə söndürürəm, dəfəli, canımız qutarsan. Bir piş namaza bağlayasan sən, min dəfə qoyub səcdiyə baş ağlayasan sən, min yol durasan cümədə səhflərdə qiyanda, min dəfə rüku eyliyəsən sən bu nizamda, zənd etməsin heç kəs belə kamildir namazı, Zəhraya salam verməsə batildir namazı. Hətta namaza başlayasan həddi buluqdan. Düzdür ki, həddi buluqdan namaza başlasan yaxşıdır. Ola da bilər ki, başlamayasan, amma gəlib yerə çıxasan ki, həddi buluqdan başlayan qala dalda. Hətta namazına gələsən, hər şey söz ondadır. İşarələr başqa yerlərədir. Göstər mənə bir ailə haqqı danan insan. Tahir olalar, təsdiq edə ayəyi Qur'an. Göstər mənə bir ailə, avrət ola Kovsər, oğlan da ola şiiri xuda, cani peyəmbər. Bəsdir bu inadlıq, daha bəsdir bu kidurət. Göstər mənə bir ailə olsun bu fəzilət. Oğlan da ola Kəbədə Allahın evində. Oğrət də doğulsun Rəsulallahın evində. Zəhra hicabı əvvəl edib dərsünü maiş. Ustadı atıb qeyrisinə etmə pərəstiş. Dünya həvəsi ilə yəni min rəngə boyanma. Yazıqsan, eyibsən, bacı şeytana inanma. Şeytana uyub sən eləsən, tətil icabdan. Zəhra da qutarmaz səni məhşərdə əzabdan. Siddiqey kubra barışar siddiq olanla, Allahına, peyqəmbərinə aşıq olanla. Bir
2-3 dənə də beyt deyəcəm. Ya Zəhra bir yerdə deyən zikirdir də. O gün bir yerdə oxudum acı. Məddahlara lazımdır bu söz əsas. İmam Zəhra aleyhissalam buyurur ki, hər kim bir dəfə ya Əli deyə 16 min dəfə mənim xətm elədiyim Qur'anın savabını aparar. Biharlan vardı da 38-ci. İndi mənə elə gəlir ki, bu söz elə ya Zəhraya da aiddir, ya bilmirəm. Amma ağa orada bir dənə Əmir Əl-Möminin adını çək. Bu gecə məclisi İsmətdə denən ya Zəhra, gəldiyan zərgəy heyyətdə denən ya Zəhra. Bu gecə Həzrəti Peyqəmbərə dilbər doğulub, İki dəryayı kərəmdən ləl qohər doğulub, Kitabullahda bugün a Surey Qovsər doğulub, Sənə qurban bu viladətdə denən ya Zəhra. Necə Mahir Ramazan bayramı ümmət sevinər, Necə məzluma biri etsə məhəbbət sevinər, Xanımı zikr elə söz, Həzrəti Höccət sevinər, İmamı şad elə qeybətdə denən ya Zəhra. Bir xanım sadranı üst-üstə giyə ismətdir. Bu nə adətdir, nə şöhrətdir, nə də minnətdir. Sadəcə Fatimə başdan ayağa qeyrətdir. Heç kim olmaz belə qeyrətdə. Denən ya Zəhra. Ya Allah. Allah nəfəsində qüvvət versin. Ya Zəhra deyən dillər var olsun. Buyurun, buyurun. Məclis davam edir və gözəlliklər hələ yenə qarşıdadır. Yenə də həcrin sözü ilə deyim ki, digər ətirli güllər buradadır. Estağfurullah. Allah razı olsun, Allah var eləsin sizi. Götürdüyünüz yerlərə salam duamızı da aparasınız inşallah, təbriklərimizi də aparasınız. Söz isə Qafqaz şeyxinin nümayəndəsi, Göy Məscidimizin axundu, bizim gözəl və görürsünüz ki, yaraşıqlı axundumuz Həcı İlhamındır. Həcı təbrikdir, təbrikdir bir neçə kəlmə, təbrik demək bizim üçün də zövqdür. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين محترم دوستlar عزیزlar kənd əhli Hacı Qəfildən mənə dedi söhbət elə Axund Tacı Sultanın yanında və sizlərin yanında danışmaq çox çətindir amma bir neçə kəlmə təbii ki söz sahiblərinin yanında cəsarət edirəm. İçəri daxil olanda 30 il, 35 il bundan əvvələ getdim. Mənim uşaqlığım bu məsciddə keçir. İbtidai müəllimim də Hacı Sultan Ağoğlu və burada orada bir peç yanırdı soba, 3-4 dənə də belə lampa var idi. İncimiyim məndən, amma qoy gəlib içimdən deyim, içəri daxil olanda o qədər münəvvər idi ki, orada çox belə nurani qoca kişilər var idi. İndi də elə var. Onların nuru o qədər bu məscidi əhatə eləmişdi ki, sanki o illərə qayıtdım. Allah onların ruhunu şad eləsin. Bu məscid çox insanlar yetişdirib və bu məsciddə
çox böyük alimlər olub. Sağ olsun Hacı Sultan ağa, bizim ustadımız, böyüyümüz. Bu ənənəni davam etdirir və burada tədbirlər keçirilir və bu tədbirlər də doğrudan da ürək açan, könül oxşayan bu cür. İmam Həsən Əsgəri ağadan bir hədis rivayət gəldi zeynimə. Ağa buyurur ki, Nəhnu hüccətullah fil ərd. Biz Allahın hüccətləriyik yer üzündə. Hüccət yəni tamamlayanlar, hüccət yəni dəlillər, hüccət yəni xilaskarlar. Yer üzünün, imam buyurur ki, nəhnu hüccətun fil ərd. Biz yer üzünün hüccətləriyik. Və cəddətuna Fatimə hüccətun aleyna. Amma anam Fatimə isə bizə hüccətdir. Fikir versən. Anam Fatimə bizə hüccətdir. Bir sual meydana çıxır. Biz hamımız müsəlman görünürük. Allah eləsin ki, müsəlman olaq. Amma bir məsələ meydana gəlir. İslam da dinimizdir. Sual meydana çıxır və sorğu aparaq hər birimizlə. Bu İslam dini bizə nə verib? Quran bizə nə bəxş edib? Və yaxud qadın anlayışı var, indi burada danışırlar, hamı şeir deyir. Xanım Zəhranın adı gələndə hamı bir yerdə ya Zəhra zikr ünvanında qeyd edir. Görəsən, İslam dini qadına nə verib? Qoy bunu qadınlarımız, analarımız, bacılarımız eşitsin. Hərədən soruşsaq, hərə bir sorğu aparsa, bir cavab verəcək. İslam bizə cəhalətdən nicat verib, lan falan. Amma qadına nə verib? Qadını İslam torpaqdan çıxarıb, xanım Zəhranın əliyinə. Ora qədər qadınlar torpaq altındaydı, cəhalət onları bastırırdı. Amma xanım Zəhra doğuldu Peyğəmbərin ona olan nəvazişi, ona olan diqqəti, onun əlindən öpməsi, onu qoxulaması qadınları torpaqdan azad elədi. Salavat hədiyə edir. Allahumma salli ala Muhammed. Konkret şəkildə izah edeyim. Görəsən, bu mövlud ki, keçirilir dünyanın hər yerində, bizdə də bu günlər mövlud günləridir, əzəmətli günlərdir. Xanım, Zəhranın adı hər bir evdə çəkilir. Analar bayramıdır. Hər birimiz anamızı, əzizimizi Fatimə xanımın eşliyi ilə təbrik edirik. Özü də, baxmayaraq ki, bizim onun qanından qanımız yoxdur, amma bizim anamızdır. İmam Sadiqin yanına bir nəfər gələrək, Yəbnə Rəsulillah, xanım Zəhradan danışır, danışır da, iləl-i şəraidə, danışır, danışır, elə məqamlara toxunur ki, imam görür ki, bu neysə titrək vəziyyətdədir, bədəni əsir. Nə olub sənə? Niyə bədənin əsir? Cəsarət edirəm sənin qabağında, Yəbnə Rəsulillah, sənin anondan danışdığıma görə. O, ona cavab verir. Deyir ki, Fatimə təkcə mənim anam deyil. O, müminlərin anasıdır. Əgər sənin onun nəslindən deyilsənsə belə, ona ana deməyə haqqın var. Demək, bugün biz anamızın məclisindəyik. O ana ki, özünə soyuq olanda övladının üstünü örtür. O ana ki, öləndən sonra da balasından nigaran qalır. O ana. Bilirsən, kimdir bu? Anadır, ana. Allah bütün analara rəhmət eləsin və analarımızı xanım Zəhraya xatir bağışlasın inşallah. İmama deyir ki, ya bəna Resulullah, mən necə rahatlıq tapdım, sən mənə Fatiməni mənə ana verdin. O mənim anam oldu. Ümmül müminin nə deməkdir? Yəni ana, müminlərin anası. Ləyaqəti olan Fatiməyə ana deyərək müraciət eləsin. Bu məclisdən yadigar. Görəsən, bu mövlud ki, keçirilir dünyanın hər yerində, bizdə də, burada da, hər keçirilir. Görəsən, bu mövludu xanım Zəhra özü üçün keçirilmi? Mövlud yəni doğum. Bilirsiniz də, yəni ərəb dilində mövlud, yəni doğuluş gününə deyərlər. Görəsən, Peyğəmbər özünə 63 il ərzində mövlud keçirilmi? Görəsən, Həzrət Əli
63-65 yaşına qədər yaşayıb, o bir gün də olsun özünə mövlud keçirirmi? İmam Həsən ağa 40 neçə il yaşayıb, görəsən özünə mövlud keçirirmi? Və yaxud Həzrəti Hüseyn, biz Əhl-i Beytdən danışırıq, 5 kimsələrdən. Bunların heç biri mövlud keçirmir. Amma o mövlud bizim dilimizdən keçirilir. İlk dəfə çox-çox illər sonra Misirdə Fatimiyyə sülaləsi tərəfindən ilk olaraq mövlud keçirilib. Özü də kimin adına? Əli və Fatimənin adına. İlk dəfə mövlud keçirilib. O mövludun bünövrəsi elə möhkəm olub ki, bu gün də dünyanın hər bir yerinə sirayət edib və hər bir yerdə mövlud keçirilir. Niyə? Çünki o məclis, mövlud məclisində həm alimlər olub, həm bisavadlar. Həm dövlətlər olub, zənginlər olub, həm fəqirlər. O məclisə xanım Zəhra özü nəzarət edib ki, bugünə qədər gəlib çatıb. Bax, bu məclisdə bu cür ənənə ilə qiyamətə qədər davam edəcək. Biz gedirik. Yalnız qalır ruzigar, insan ölür, əsər qalır yadigar. Bu, xanım Zəhranın əsəridir. Biz gedəcəyik. Dünya durduqca xanım Zəhranı da, ətrafımızda da Zəhraları, Fatimələri əxlaqi cəhətdən ucaldaq və onları o Fatiməyə uyğun görək. Xudavənd aləm bu məclisi də qəbul olunmuş məclislərdən hesab eləsin. Amin. Acı qəfil olduğuna görə gələ başlayasın. Həmişə bu məclisləri təşkil edənlər olub, indi də var, hazı sorağımız həmişə yaxşı gəlir və biz doğrudan da fərəhlə cəsarət elədik də biz sizin qabağımızda neysə danışdıq. Buca Allah sizləri qorusun, Hac Sultanı başda olmaqla. Xahiş edirəm bir səlavat hədiyə eləyək hazını ölənlər. Çox sağ ol, çox sağ ol, hacı. Allah razı olsun, Allah sizi salamat edəsin. Allah var eləsin, məclislərdən sizi olmayasınız. Bu gün, deməli, bir bayramı bildiniz. İndi o məqam gəlib çatıb ki, ikinci bayramı elan edəyir sizə. Deməli, bu ailəşdirdiyiniz məscid ki var, bunun fəaliyyətini, yəni məscid kimi fəaliyyətini 140-cı il dövrüdür. 140 il bundan qabaq bu məscid inşa olunub, Allahın evi kimi təqdim olunub insanlara və o gündən bu günə, bu otusun oturduğunuz yerdə, bu divarlarda həmin o insanların nəfəsi, səsi qalıb ki, onlar Allaha ibadət ediblər, dualar ediblər və onlar da kimdirlər? Öz bizim öz dedə-babamız, öz böyüklərimiz, əcdadlarımız ki, bizə bugünkü kimliyimizi onlar əta ediblər, adımızı veriblər bizim, bugünkü, necə deyərlər, əxlaqımız, ədəbimiz, istedadımız, neyimiz var, onlara borcluyuz. Biz Allah onları qəni-qəni rəhmət eləsin, ruhlarını bizə duası eləsin inşallah. Bu münasibətlə də mən sizi təbrik edirəm, siz biz onun cəmaatını təbrik edirəm və Həzr Sultanın da bir sürprizi var bizə, qalanla onluqdır. Burada bizim biz açılışımız olacaq. Ya Allah, əcə buyur. Mən fikirləşdim ki, çox sağ ol, təşəkkür edirəm. Mən fikirləşdim bu bayram xanım Zəhranın adınadır. Bir hədiyyə, yaxşı bir hədiyyə düzəldim sizin üçün. Çünki həyatımız əməli hədiyyələrə bağlıdır. Yəni, maddi yox, əməli hədiyyələrə. Bu, Hacı Arif qeyd elədiyi kimi, bu məscidin 140 il bundan qabaq tikilib, bu məscidin 140 il ərzində nə qədər bu, burada bu məscid fəaliyyət göstərib. Burada Hacı İlham qardaşımız gözəl çıxış elədi. Onun babası da Məşə Sofa kişi, Hacı İlhamın babası. Onun yeri elə buraya idi, mən dayandığım yeri idi. O burada deyilmək çıxış eləyərdi, mərsi yox eləyərdi. Və bizim axsaqqalımız olub uzun illər bu məsiddə. O dedi, mən içəri girəndə o nurani insanların deməli, şəkilini görürdüm onları, nəfəslərini, Hacı İlham çıxışında dedi, o nurlu insanları görürdüm. Mən indi sizə o nurlu insanların şəkillərini göstərəcəm, əkslərini. Yəni, mən bu qərara gəldim ki, bu 100 il ərzində bu məsiddə fəaliyyət göstərən axudlar, rozaxanlar, namaz qılanlar, məscidə gələnlər, möminlər. Yəni, bunu mən bir fikirlə düzəltmişəm.
bütün o dövrlərin əkslərini yığmışam. 1930-cu ildə. 1930-cu ildə Axund Kamiyab Şeyx Cavad Quzanlıdır qəbri. O dövrdən ta 1940-1950 hətta burada bu lohə düzəlmişəm, açın sizə göstərəcəm. Bu lohədə 1950-ci ildə bu məsciddə Məşəy Qərib məsciddə Axund olub, Lənkəranlı Şeyx Cəlal Rövzəxan olub. Mən İlqar təxmini gördüm, çox sevindim. Onun babası Molla Məhəmməd ki, bu zona cəmaatı çox onu yaxşı tanıyırdı. Nəvəsi onun qohumu da burada yerləşir. İlqar qardaşımız və yerinə düşdü ki, məqamında gəldi, reymdən keçdi. Dostu, bu lohəni mən burada açmalıydım. 1955-50-55 arasında burada bir əks götürülüb. Bütün möminlərin şəkilini çəkiblər, bir 40 nəfərə can şəxs var orada. 1950-55 arası çəkilir bu şəkil. Deməli, o Axund olub Şeyx Cəlal qabağda, onun yanında Molla Məhəmməd Rövzəxan, özü də o dövrdə ən nadir səsə malik olan Rövzəxanlarda olub, Zirə kəndində. Deməli, onun əksi və bir də möminlərin ki, hamısı ibadət edirlər, bir yerdə şəkil çəkdiriblər və bizim cəmatımızın çoxsunu da mən tanıyıram onlardan. Tanamadığılarında rəhmətli atam mənə demişdi ki, qılan, gerdi, qılan, rəhmətli gedib. O 50-ci ilə, sonra 60-cı illər, 1967-də burada bizim axundumuz Məşəl-i Məzahir, Nədiranlı Məşəl-i Məzahir axundu olub. Onun dövründə də burada şəkillər çəkilib, əkslər çəkilib. Axund cəmaat namazı qılan yerdə, axund minbərdə, axund Məşəl-i Məzahir. 67-də də o dövrün mömin. Demək olan əksəriyyəti, adamların əksəriyyəti rəhmətə gedib, dünyalarını dəyişirdi. O dövrün sonra Axund Məşəl-i Məzahirdən sonra Allah Hacı Əhməd axundu rəhmət eləsin. Bildiyimiz kimi o dünyası dəyişəndən sonra ondan sonra 77-ci illər təxminən 76-da Axund Məşəl-i Məzahir dünyası dəyişib, 77-də Axund Hacı Əhməd ağaya buraya təyin olunub. Onun dövründə çəkilən şəkillər, əkslər, deməli 30-cu ildən ta 95-əcən. Yəni 95-də də bildiyimiz kimi bizim Ayətullah Muhammi Kəbirəzoğlu Əhməd tez getdi, məmnəş getdi. Deməli bizim bir alimimiz Kəbirəzoğlu Əhmədin əmsi. O vaxt mühacir olub, yəni İrana sürgün olub Sibirə insanları bir dəstadan İrana köçür. Onun əmsi bu zonadan köçüb İrana Şeyh Bulamsi. İranda qalıb, daha gəlməyib bu yana. Orada evlənir, onun oğlanları var, Ayətullahdırlar. Onlardan biri də mühami idi. Ayətullah mühami gəlmişdi bu zonaya, öz ocaqlarını ziyarət elədi. Bu zonalıdır. Ki, onu bizim burada 95-də qonağımız oldu, bu cəmaatla burada əks götürdü. Ta 95-ci iləcən, 30-cu ildən bu dövrün adamlarının məsciddə. Bir də burada bir dənə əlavə mən özümdən yəqin ki, bunu cəmaat da beyənən Kəbəla Həzbuba kişinin oğlu Kəbəla Hafiz əbə oturub burada ən 90 yaşı var, deməkdir, 91 yaşı var. Bizim kənddə ən yaşlı nümayəndələr. Bir də onun atasının dəfn mərasimində 1973-cü ildə Axund Məşəl-i Məzahirlə Molla Bülbül var idi, bəlkə eşitmişsiniz. Axund Bülbül çox basavan bir insan idi. Onun cənazə namazını qılıblar, o vaxt bizdə bir evdar var idi şəkil çəkən. O qəbrinin dəfnində onların şəkillərini çəkmişdi. Həmin o şəkil Kəbəlayı, Həzrullahın cənazəsi Məşəl-i Məzahir Axundla, Bülbül Axund cəmaatla meyit namazı qılırlarında. O əksi əlavə mən bura salmışam. Sizin icazınızla əgər açardım bu pərdəni götürəyik, o şəkillər bu lohadırdır. Mən deməli, bu bir dənə salavat zikr eləyək bu lohəni açırım inşallah. Bax, həmin o dediyim 1930-cu ildə çəkilən şəkil budur, Axund, Kamiyab Axundundur, yanında Şeyx Cəlal. İki dənə də üləma var, onlar Nərdaranlıdırlar, bir yerdə otururlar. Bu sonra 50-ci ildə çəkilən şəkillərdir, iki dənə şəkil. Şeyx Cəlalla Molla Məhəmməd Zirəli, İlqar Fəhminin babasıdır, baba ax, altarda olan ki, bu məsciddə Rövzəxan işləyib, bu əzadar İmam Hüseyn olubdur. Sonra 67-70-ci illər bu zonada Məşəl-i Məzahir Axundun vaxtı burada cəmaat namazı qılıb. O vaxt 73-cü ildə Allah Tosmaq üçün rəhmət edəsin. İrandan şah zamanı idi uzaq İranda. İrandan ruhanilər gəlmişdi.
olan şəkildir. Axud Məşədəmə Zahirlə bir yerdə. Sonra Kəbrizoğlu, Əhmədin Əmsoğlu, Ayətullah Muhamidi. Bu 95-də gəlmişdi bura. Və burada Axud Həc Əhmədin burada cəmaat namazı qılmağı. Və burada həm də 80-ci il bir Ayətullah gəlmişdi İrandan, qonaq gəlmişdi. Hacı Əbdülhüseyn Lənkərani, Lənkərani idi öz vətən. Onun görüşündə biz burada Xosrov kişi də var, burada Kəbəlayı Əhmədin də burada əksi vardı. Sonra da 1991-ci ildə Ayətullah Mürəvviz Ərdəbinin sabit imamcı məsib qonaq gəlmişdi bu məsibdə. Yəni, bu əksilər hamısı bu məsibdə çəkilirdi. 100 ilin içində bu məsibdə çəkilən. Mən arzu edirəm ki, bütün məsiblərimizin tarixi bilinsin, bütün məsiblərimizin sənədi olsun, onların keçmiş babalarımızı, imanlı möminlərimizi, alimlərimizi, namaz qılanlarımızı, məsibdə gələnlərimizi, əhli imanın xatirə göşələri qoy bütün məsiblərimizdə yaransın. İndi kitabxanaya qoymaq olar bunu, ayrı otağa qoymaq olar bunu. Yəni ki, yaradıb biz bunu bir yer taparıq ki, bir yerdən bir qonaq gələndə, bir dost gələndə bu bir tarixdir. Qoy bunlar yaşasın gələcəyə, təhvil verilsin. Çox sağ olun Allah. Salamat istəyirəm. Maşallah. Mən bu məqamdan istifadə edib deyirəm ki, eyni zamanda Buzovna haqqında bir kitab da hazırda yığılır, yəni yazılır. Bütün Buzovnalılardan da istəyirəm ki, və yaxud qeyri kəndlərdən, qəsəbələrdən, şəhərlərdən, ölkələrdən də ola bilər ki, insanlar var ki, Buzovnalıları tanıyırlar ki, məşğurdurlar, onların bir xeyri var, bir zəhməti var, xalqın qarşısında bir xidməti var, vətənin qarşısında xidməti var. Onların adlarının ora salınmasında, onların haqqında məlumatın tapılmasında bizə kömək olsunlar. Allah razı olsun, Allah həzizə can sağlığı versin, salamatlığına ucaq bir sələvə zikirəyir. Allah! Muhammed, Ali, mən deyil, görünən dağa bələdçi lazım deyil. Ya deyirlər ki, dostu üzünə tərif edib olma riyakar, get dostluğu tərif edə düşmanlar içində. Bu həmən öz sözüm deyə, öz şeyhimdən misal çəkirəm. Amma həqiqətən gələk dostu ikən, amma bir şey var ki, insanların zəhmətini de gələk haqqını yerində ödəyəsən. Necə ki, bir fəhri götürərsən, bir köməkçi götürərsən, bir iş götürərsən ona, Peyğəmbərimiz buyurur ki, təri soyumamış, onun haqqını əda elə, onun pulunu ver, onun... İndi hədis olduğuna pul verməyəcək, amma ki, haqqını əda edəyək. Yəni, sağ olsun, var olsun, neçə illərdir ki, yəni, axund olandan, mən tanıyandan onu həmişə tariximizlə maraqlanıb. Təkcə, biz onları demirəm. Ümumiyyətlə, tarixlərəz, yaxşı arxiv də var, özü çıxdı, getdi. İndi inşallah Allah qismət edək, bir şəkil arxivi var yaxşı. Bilmirəm, qamələr var, o da bıraxmır ki, biz öyrək. Amma onu biləm ki, şəkil tərəzdir, yaxşı əlində məlumatları var. İlqar Fəhmi də xoş gəldi, səfa götürdü məclisimizə, o da qeyd olundu burada, onun da yaxın qohumunun şəkli var 30-cu ildə biz olundu. Yəni o vaxt fərq olmuyor bu kəndlərin arasında, filan kəndi, sərhəd olmuyor, sən haralısan olmuyor, abşeron olub, abşeronlar olub bir yerdə. Yaşadıqları yerlərin, məntəqələrin adları olub bu zoruna, Mərdəkan, Maşlara, Zirə. Amma onlar bir yerdə, bir yerdə namaz olub, ibadət ediblər, bir yerdə çölü kesiblər, bir yerdə qız verib, qız alıblar, oxum olublar, çoxalıblar, dərdlərini, sevinclərini paylaşıb çoxaldıblar, qəmlərini bölüşüb azaldıblar. Yəni bu insanlar ayrı seçkiliyi olanın arasında olmuş. Allah qismət eləsin, bizə də, biz onların o bildiyi əxlaqı, yaşadığı əxlaqı biz də götürək onlardan yaxşılığa doğru meyilli olaq. Allah xundumuzdan razı olsun və söz şeirin deyənə Cəsur Nari, ustad şairimiz bizim, Seyyid ağadır. Allah can sağlığı versin ona. Gəldi, zəhmət çəkib gəlir, xaiş elə düşdü. Qabul edib dəvətimizi, buyurun. Bismillahirrahmanirrahim və bihin nəstəyin. Salavat zikrəliyə, Peyğəmbərdən ona. Həcı Arif də, mən də Həcı Mahir Rəhmətliyin tərəfəsi olmuşuq.
və Azərbaycanda da Mövlud keçirilmə tarixi xüsusən Həcmailə bağlıdır. Həcmail öz evində Peyğəmbər Mövlud Dani atası İsmail rəhmətli dev qoyduğu gündən Azərbaycanda bu mövludlar qeyd olunub. O əziz ustadlarımızın ruhunu bir salavatla şad edək. Hacı Sultan əzizimiz bizə etdi ki, bir iki nəfər olacaq, məşhirli meclisimiz olacaq. İki ləftə şeir vurdum, gəldim ki, Hacı Sultan üçün şeir oxuyacaq. Bu cəmaat üçün bu dəftərə lazım da üzr istəyirəm sizdən. Hacı Mahal mən həyatımın günəşi olub. Amma sonra mən Qum şəhərində Ayətullah el-Üzma, Muhammed Müftişiyyə, Hacı Seyyid Muhammed Müftişiyyə cənablarından bir ildən yuxarı müddətdə xüsusi irfanı təhsil almışam. Dediyim bu söz burada olan çıxışlarla biraz müxalif görünə bilər. Onun sözü idi bu ki, mən ondan soruşardım ki, siz Ümmül Xəsənəyni, Salamullah Əleyhanın adını çox az-az dilinizə götürərsiniz. Yəni, bir günləri mövludu olan xanımı adını çox-çox az dilinə götürərdi. Bir gün mən diqqətçil adamdan çox özür istəyirəm, hamınızdan özümü tərifləmək kimi çıxmasın. Soruşdum ondan ki, ağa nə səbəbdəndir bu? Dedi ki, mən elə bir şəxsiyyətin adını zikr eləmək üçün gerək ağzımı 70 dəfə gülabla pak edeyim. Muhammed Müftişiyyə 14-15 yaşında İmam Cümə olmuş dərdi bildi və əxlaq cəhətindən çox yüksək səviyyədə adam idi. O sözü deyəndən sonra gerək mənim kimlər heç xanımın adını ümumiyyətlə çəkməsinlər. Bu mətləbdən çıxış eləyər, mən heç vaxtı xanım adına şeir yazmamışam. Amma hep Sultan bir xoşladığı şeir var. Bilinər ki, mənim o xanıma aid etim var, onu deyərəm sizin üçün. Mənim nəslim Əliydəndir. Əliyyəl Mürtəzadəndir. Əli İbni Əbu Talib fəqət sirri xudadəndir. Mənim nəslim Əliydəndir. Əli Şahi vilayətdir. Ey ağı deydiyi hər yer müqəddəs tutiyadəndir. Mənim nəslim Əliydəndir. Əli möminlərin qəlbi. Əlini sevməyən hər kəs namaz qılsa riyadəndir. Mənim nəslim Əliydəndir. Əli heyran edib əqli, düşən dildən dilə nəqli sədayi lafətadəndir. Mənim nəslim Əliydəndir, Əli ismini zikr eylə. Mənim nəslim Əliydəndir, Əli ismini zikr eylə. Bu ismi ləl edər daşi, yəqin bil kimiyadəndir. Mənim nəslim Əliydəndir, Əlidir vəhdətim bəhri, hübabəm bəhri eşqində, vücudim pak həvadəndir. Mənim nəslim Əliydəndir, Əlini şiyyəsi daim, səni gözlər gəli qayim, həyat sənsiz cəfadəndir. Mənim nəslim Əliydəndir, Əlidir nur, mən nari, ənəstin narən, ey Musa, lav olsam qul kəfadəndir, lav olsam qul kəfadəndir. Salavatla icazı versiniz, bilin dedi ya. Lav! Bir şəxs də var ki, onun da xüsusi aidiyyəti var xanım Zəhraya, onun ünvanına da 20 ildir deyirəm daha bu şeirləri təkrarçılıq olur, üzr istəyirəm sizdən. Gəl, ey gözümün nuru, gəl, ey gözümün nuru, bu gözlər sən gözlər.
yollarda qoyub getdiyin izlər səni gözlər. Sən getmisən əfsus, qalan bircə qəmindir. Sənsiz qəmini qəlbim əzizlər, səni gözlər. Öz sirrini bir kimsəyə sənsiz deyə bilməz, qəlbim bu təmiz sevgini gizlər, səni gözlər. Gözlər yolunu həsrət ilə aşıq olanlar, tək biz deyilik, biz təki yüzlər, səni gözlər. Səndən utanıb gizlənəcək əyri gezənlər. Səndən utanıb gizlənəcək əyri gezənlər, amma nə qədər var isə düzlər, səni gözlər. Söhbət zatı düzdən gedir. Amma nə qədər var isə düzlər, səni gözlər, gəl, çat bizim imdadımıza, ey son ümidimiz, gəl, çat bizim imdadımıza, ey son ümidimiz, həsrətlə baxıb yollara gözlər, səni gözlər, məsum mələyim, lütf elə, gəl narini dindir, qəlbimdə qalan sevgili sözlər, səni gözlər, ya Mövla, səni gözlər, salva zikr edəm. Bayramımız bir daha mübarək olsun. Bu gözlər yazılmasının səbəbi biri də elə İlqardır. Yəni İlqar bir şeir yazmışdı, gözlər səni gözlər. Mən sonra Nəzirə yazdım. İndi mənim bəxtim biraz geniş oldu, çox yayıldı şeir. Allah bayramımızı mübarək eləsin. Buradakı ab-ı hava ta imam-ı zaman gələnəcə inşallah əsir olmasın bizdən. Allah mübarək eləsin. Ya Allah. Allah nəfəslər qüvvət versin. Allah təbbə qüvvət versin. İlqara da indi xümsünün azıqdan ödəyərsin. Burada nə var bu ya? Hər il. Hər il. Yəni, yaxşı da sən hələ borcu qalmış ki onda sənə. Allah razı olsun. Bu bayram günüdür. Onun üçün xoş sözləri də bir-birimizə əsirgan verməliyik. Üzümüz gülər olmalıdır. Çünki nə üçün bu müsəlmanın ələ xüsus bu axır illərdə üzü gülmür. Baxırıq, bu müsəlman deyəndə bəyəm, özümüzü nə bilirik ki, ya evində qazanı qeyd salamatının içində ki, bütün dünyanın dörd bir yanı. Allah hamının köməyi olsun. Amin inşallah. Bizim Seyid Həsənə söz verəcəyəm. Mömin qardaşımızdır. Bir neçə kitabı da yəqin ki, yayılır, möminlər oxuyublar. Sinə dəftərdir. Desəm ki, bizim hamımızın burada bildiyi şeir qədər, o qədər o tək şeir bilir, o qədər əzbər bilir, maşallah. Buyur, ağa. Ya Allah, Peyğəmbər cəmağına səlavat zikr edə. Ya Cəlil-i Cabbar, Pərvərdigar, Əli yol-əla, Sultan-ı Aləm, Nizamiddin Allah, Meydan-ı məhəbbətdə məram Allahdır. Meydan-ı məhəbbətdə məram Allahdır. Viranə könüllərdə məqam Allahdır. İşqin qələmi nəzmi çəkib dünyaya, yerlərdə, səmalarda nizam Allahdır. Əzizinəm, kül Allah, gözəl Allah, kül Allah, mən ki sənə aşiqəm, lə iləhə illallah, Muhammedun Resulullah, Emir el-Muminin, Aliyyən Veliyullah, Meytiyyən Hüccetullah. Muhammed sallallahu Muhammed ve Ali Muhammed. Otursun başta məclisdə Muhammed ibn Abdullah.
otursun başda məclisdə Muhammed ibn Abdullah, onun yanında əyləşsin Ali el-Mürtəza gəlsin. Həsən bir yanda əyləşsin, bəzəssin bəzmi irfanı, Hüseyn şanı vüsat olsun, şəhid kərbi bəla gəlsin. Həya və ismətin kanı əlində qanlı bir köynək, şəfaət verməyə məhşər günü xeyrün misa gəlsin. Allahümmə səllə ala Muhammed və alə Muhammed, əvzu billahi minə şeytanı racim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Zalikal kitabu la rayba fihi hudan lil muttaqin. Belagibatu lil muttaqin. Essalatu vesselamu ala sayyidina ve nabiyyina ve tabibi kulubina ve şefii zunubina Abil Qasimi Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Qalih tayyibin tahirin ve lanetullah ala a'darihim ecmain min al-ana ila yawmi yawmiddin. Amma ba'd, qala al-hakim fi kitabihi al-karim. A'uzu billahi min ash-shaytanir racim. Bismillahirrahmanirrahim. İnna a'taynaka al-kawsar. Fasalli li rabbika wanhar. İnna shaniyaka huwal abtar. Sadaqallahu al-aliyyul azim. Subhanə rabbikə rabbil izzəti amma yəsifun və salamun ələl mürsəlin və elhamdülillahi rabbil aləmin. Assalamu aleykum və rəhmətullahi və bərəkətuh. İlham pərisi qəlbimə girdi gecə xəlvət. İlham pərisi qəlbimə girdi gecə xəlvət. Yazdırdı məni sübhə qədər qoymadı rahat. Əvvəl dedi yaz başladım Allahın adı ilə, yaz ki o sənə bəlkə edər lütfi inayət, öyrən bütün əhkamı o Qur'an-ı kərimdən, hər ayəyə baxsan görəcəksən yeni hikmət, Rəbbində olan möcüzüyə qudrətə bir bax, bir ol deməyi ilə o yarattı belə xilqət, bir mayı halında ana bətnində içənsən, bax gör, o sənətkar necə çəkdi suda surət, sən də ona öz eşqini izhar eləmək üçün dərgahını əl qaldıraraq eylə ibadət. Bir ruzi tapanda baş ay Allahu və şükr et, bir gün yaşamazsan o sənə etməsə diqqət. Öyünmə ki çox cahı cəla sahibiyəm mən, var dövlət onundur yaraşır şəninə şövkət. Dəryada da bassan səni hifz et, dəryada da bassan səni bir hifz edər Allah. Qəlbində ona zərrə qədər olsa məhəbbət, dar gündə ürəkdən onu imdadə çağırsan, qoymaz səni darda edəcək mütləq inayət. Şər bəndəsini qovsa əgər həq qapısından, illərlə o fərdin oxunar zatına lənət. Dünya malına olma həris, faydası yoxdur. Ruh çıxdı bədəndən kara gəlməz daha dövlət. Nə atla, nə arvatla, nə övlatla öyünmə. Bərbat doyev hansı biri essə xəyanət. Ay üzrüləri görsə gözün nəfsini saxla. Zina edənin bir ki cəzası daha dəyişət. Aqillərə dostuldur, otur elmədə böyrən. Cahillər ilə kəlmə kəsib eyləmə hüccət. Zər qədrini zərgər bilə söz qədrini sərraf, hər qəlbə yatan sözdə əgər varsa nəsiyyət, həm deyilə qiyamət günü Allahu və Yusif, yox Mustafadan özgə bizə qeyri şəfaət. Əziz və möhtərəm qonaqlar, mən əziz qardaşım Hacı Arifə təşəkkür edirəm bu məscidin. Neçə illərdir mən tanıyandan bəri axundu əzizimiz Hacı Sultan Ağaya təşəkkür edirəm. Axund Hacı İlham Ağaya təşəkkür edirəm, şairlərə təşəkkür edirəm. Şəms Təbrizinin bir sözü var, deyir, Ariflər məclisində dil yox, qulaq ol. Və Allah məsləhət bilsəydi, insana iki dil, bir qulaq verərdi. Amma Allah onun əksini deyib. Allah da şahiddir ki, səmimi deyirəm, mən bura dinləyici kimi gəlmişəm. Ya bu məclisdə sizin kimi istəyirdim, mən də feyz aparan və kifayət qədər də eşitmədiyim sözlər eşitdim. Çox da vaxtı zalmıram, bayramlıqda üzr istəyirəm, bir dənə bayram əhvalı ruhiyyəsi ilə bir söz deyəcəm, bir
rəvayətdir ki, dini rəvayət deyil, amma bayramdır da, bayram bayrama qarışıb, həm xanım Fatmiyyə Zəhra sallallahu əleyhə xanım mövlududur ki, qadınlar bayramıdır. Sevinin, ey analar, bayramınız bərpadır, yömmü mövludu xanım Fatimiyyə Zəhradır. Həm bu məcidin 140 illiyi böyük bir birinci dəfə ilə mən eşidirdim, Allah şahiddir, Allah belə məcidlərimizin sayını çox eləsin inşallah. Və eyni zamanda da qarşıdan gələn bir bayramdır, Novruz bayramı ki, Əbu Reyhan Biruni də üzr istəyirəm bu ustadlardan 11-ci əsrin məşhur riyaziyyatçısı astronomu olub. Mən oxuduqlarımda belə bir rəvayətə rast gəldim ki, 365 günün, 364 günün bu mütaliyə eləyəlmiş, bir gün Novruz bayramı Fərvərdin ayının 1-i, Mart ayının 21-i hər zaman bu duanı oxuyarmış. Bismillahirrahmanirrahim. Ya müqəllibəl qulubu vələbsar, ey qətləri və gözləri dolandıran Allah. Ya müdəbbirəl leyli və nəhar, ey gecə ilə gündüzü əvəz edən Allah. Ya mühəvviləl hovli və ləhval, ey halları haldan hala salan Allah. Hovvil həlana ila əhsənil hal, bu yeni ildə, yeni gündə bizim halımızı gözəl bir hala çevir. Bu üç dənə bayram qarışıb bir-birinə, və mən bir dənə rəvayət deyib, Hacı Sultan Ağanın bir dənə tilavəti ilə sözümü tamamlayacağım. Deyirlər ki, bunu mən Mövlanədən oxumuşam, meşədə bir şir varmış, bütün heyvanların ruzusun bu özünə cəzb eləyərmiş. Heç bir heyvanın da qüdrəti çatmazmış bunun qabağında söz deyə. Bir gün Duraz Məclis tülkü yaxınlaşır şirə, deyir, icazə ver, biz də gedir ov ovlayaq gətirək. Hər nə gətiririksə, başı sənin, döşü sənin, altıdan da, beşi sənin, yerdə qalanında biz yiyək, bizi də Allah yaradıb da. Amma şir bunun qabağında bu tülkünün cəsarətinə bunu cəzalandırır. Deyir, bir halda ki, bu qədər heyvanın içində bir dənə sən cəsarət elədin mənim qabağımda sözlərin, səni üç dənə balama nökər eləyirəm. Əgər o balalarımın bir dənə tükü üstündən əski olsa, sənin dəruğun boğazından çıxardırım. Tülkü qəbul eləyir. Bir gün şir gedəndə ova, tülkü baxır görür, ac qılıca çapar, götürür bu şirin balasının birini aparır, yeyir, şir səfərdən qayıdanda gedir yolun qarşısını kəsir, deyir ki, məni öldür, amma soruşma balan hardadır. Deyir, nə olur? Deyir, səndən də qüdrətli bir şir, sən ova gedəndən sonra gəldi burada sənin balanı yedir, məndə də gücüm çatmır ki, ona cəsarət edəyəm. Deyir, yox, hələ ikisi varımızdır, onlardan müqayət olur. Bir müddətdən sonra tülkü baxdı, zəif damarını tutub da, yenə şir ova gedəndə getdi, o biri balasını da apardı, yedi. Yenə gələndə getdi, göz yaşlarına güc verdi, şir dedi, nə olub, dedi, o biri balana da gəldi, apardı. Dedi, eyvi yoxdur, narahat olma, hələ biri varımızdır. Bir müddətdən sonra tülkü çəkdi bunu öz yuvasında, yedi, indi şir gələndə gedib dayanıb yolun kənarında, bir şirlərə, sən bilirsən ki, day mənim deyiləsi bir sözüm yoxdur da, day mən sənə iki dəfə xəbərdarlıq elədim, əhəmiyyət vermədim, bu da cəsarət tapdı, üçüncü balana da apardı. Deyir, yox, da, buna dözmək olmaz, onun yerini mənə göstər. Gətirir uca bir dağın başına tülkü lələbını, deyir, bunu dağı görürsən, bu dağın dibindədir, baxır, bunun gözləri axır, deyir, narahat olma ki, əgər qisası onu almasan, səni də məyif edəcək. Çünki o da cəsarət tapıb, sənin balalarını yeyib, onun qüvvəsi səndən artıq olar. Şirdar baxır, axı can şirindir, bir gün şahın evinə Əzrail əleyhissalam gəlir, deyir, bu evdən üç nəfər öləcək. Şah da arvadı da baxır nökərin üzünə, nökər deyir, biri mən, bəs ikisi kimdir? Əzrail deyir, üçü gedəcək axı, hamımız gedəcəyik də, işin qası Əzrailə, qızılığın nə faydası, gərək nəqdi can verəsən, qızıl orada çətin keçər, Allah o günü bizə mübarək eləsin inşallah. Baxır, görür ki, də ayrı yolu yoxdur, bir dağa baxır, tullanır dağdan dərənin dibinə düşəndə, tülkü yavaş-yavaş yenir, baxır, deyir ki, tapmadın, deyir, yox, buralarda bir şey yoxdur, deyir, onda yəqin o biri dağın ətəyindədir. Bu nə qədər şir cəsarət eləyir və beli sınıb qalxa bilmir, tülkü bağışlayır, üzr istəyən, bunun quyruğundan yiyə-yiyə gələndə, şir baxır ki, bu tülkü buna alları, deyir, tülkü lələ, orada bir şey yoxdur, gəl bu ciyərimin ətlərindən yə, deyir, rəhmətlik dədana da mən belə yiyə-yiyə ayaqdan gəlmişəm başa qədər. Ya Rəb, əli eşqi qəlbimdə qaynar, o ad çəkilincə varlığım oynar. O bağda yeri yox əlisizlərin, ora həsrət qoyma aşiq gözlərin. Ya Allah əliyə yetir salamım, naqis görünsə də əgər kəlamım. Ya nəbi sənə ilə üsalə çarə, yetim sevgilimə mən üzü qarə. Ya Zəhra nəzərin ayırma məndən, qoyma bu vadidən uzaq düşünmən. Ya Həsən əlidir mənim istəyim, yolunda qurbandır, varsa hər nəyim.
Ya Hüseyn qəsəm ol Əkbər canına, məni Həbibimin aparı yanına. Ya Zeynül ibadət qəbul duamı, Heydəri kərlara yetir ricami. Ya Məhəmməd Baqir, sənsən pənahım, bəlkə lütf eyliyə quluna şahim. Ya Cəfəri Sadiq, göstər inayət, yarımın damənin tutun nəhayət. Ya Musəyi Kazım, qoru bu qəlbi, eşqidir bu qəlbim bircə tələbi. Ya Rıza, bu qərib canıma lütf et, ərzəmlə əlinin hüzuruna ged. Ya Məhəmməd Təqi, ey ismi Bakir, ruhuma qudrət ver, Əliyə xatir. Ya Əliyyən Nəqi, eylə himayət, mənim üçün Əlidən istə şəfaət. Ya Həsən Əskəri, çağırram səni, Əli ləşkərinə qəbul et məni. Ya İmam-ı Zində, meyti-i Xuda. Ya sahib əz-zaman yoluna fəda, səndən isə budur qəlbin tələbi, yetir arzusuna bəşəriyyəti. Dünyada qurulsun haqqı ədalət, əlini tanısın bəşər nəhayət. Ya Əli, nitqim yox edim xitabi, hansı söz vəsfisin sən tək cənabi. Bilmirəm mənzilim hara olacaq, istəyim bir səni görməkdir ancaq. Bu dünyada ali bir səni bildim, sənin üçün yaşadım, sənin üçün öldüm. Yenə ömür versə həx mənə əgər, sənin üçün ya Mövla yaşayıb, ölməyə dəyər. Allah bizi bu dünyada 14 məsumun itayətindən və ziyarətindən, qiyamət günü şifaətindən binəsif və bepay eləməsin inşallah. Bayramınız mübarək olsun. Təşəkkür edirəm. Peyğəmbər cəmalına sələvat zikredir. Allah Hacı Həsən qardaşımızə can sağlığı versin. Deməli, Hacı Həsən bir duadan bəhs elədi. Biruninin oxuduğu duadan, bu bir günü ki, Novruzda oxuyardı. Həmin duanı keçən il fevralında, yəni Novruz bayramına bir ay qalmış, İrandan göndərdilər mənim üçün. Onların dediyinə görə bu dua İmam Cəfər Sadiqin dilindəndir, yəni onun duasıdır. Və onu xahiş edirlər ki, tərcümə edeyim. Və təxminən belə tərcümə idi. Ey qəlbə səadət gözəl nur bəxş edən Allah, ulduzları ey sirli nizamla düzən Allah, sənsən deyişən aləmin əhvalını, ya Rəb, şad eylə həqir bəndələrin halını, ya Rəb. Belə bir duadır və bunu da bizim muğamımızın gözü Alim Qasımov həm ərəb, həm Azərbaycan dilində oxudu və nə xoş bizim halımıza, ki, mənim də burada zəhmətim olduğu üçün özümə də deyirəm, ondan xoş mənim halıma, ki, o bütün, deməli, İran İslam Respublikasının həmin gün o yeni ilə dəvət keçdiyi gün, keçdiyi anlarda bunu ilə keçdilər və özlərinin dediyinə görə hər il bu duana, yəni üç dildə, bizim alimimizin də ifasında eyni zamanda üç dildə oxunacaq və yeni ili belə qarşılayacaq. Bundan qabaq yox idi. Nəsə çatışmazlıq var idi, amma bundan sonra daha çatışmazlıqlardan qalxdı. Allah can sağlığı versin onlara da. Və Hacı Həsən də bunu yadıma saldı, mənim onun üçün qeyd elədim. Deməli, Üstad Əzəm gəldi. Həli heç kəslər olur da Üstad Əzəm. O ki, həli Üstad Əzəm sayır özünü, o heç nə deyilməz. Həci Nasir qardaşımız bir neçə bir sürü oxuyacaq deyilsəm, mən bildiyim. Mən də sizdən icazə istəyirəm. Birinci, Hacı Sultan Ağadan icazə istəyirəm. Sonra sizdən məclis əhlindən mənə xahiş elədi ki, mən bu məclisi aparım. Mən ona ləyaqətim çatmaz. Amma 5-3 kəlmə ilə, bilməm, əgər bir sorun olursa, əfvcə sorunuram. Bizim gələn yerimiz var idi. Əslində, bu günləri 3 yerdə olacaq, 3 yerə gedəcək. Müxtəlif səbəblərlə. Amma mən bacardığım qədər acıb, bilmirəm nə qədər bacardım, amma
Mərhəmətsiz davam edir. İndi hələ burada qonaqlarımız da yoldadır. Onlar da gələcək. Yəni sürpriz qonaqlar da olacaq sizin üçün. İnşallah bayramınız mübarək olsun. Allah can sağlığı versin sizə. Məclis davam edir. Məni mürəxxəs bilin. Çox üzr istəyirəm. Mən də iki dənə sürü də oxuyaram. Məlik ses verək də bir yerdə vaqir elənə. Xaric edəm. Ya Allah, bismillah. Həsənin, Hüseynin, ey mehriban anası, Fatimem, Fatimem, ey peygamber balası. Həsənin, Hüseynin, ey mehriban anası, ey analar anası, analar rəhnüması. Ey analar anası, analar rəhnüması, sən nurim Müstəfa, həm ziyayı mürtəza, ruzi həşridə mümin xilası Fatimə. Sən nurim Müstəfa, həm ziyayı xilası Fatimə. Fatimə, Fatimə, ey Peyğəmbər balası, Həsənin, Hüseynin, ey mehriban anası, Fatimə. Həsənin, Hüseynin, ey mehriban anası, ey analar anası, analar rəhnüması, ey analar anası, analar rəhnüması, Siddiqəm, Tahirəm, mübarəkə Zəkiyəm, Raziyə, Mərziyə, Fatiməm, Fatiməm, Fatiməm. Ey Peyğəm, Həsənin, ey mehriban anası, Fatimə, Fatiməm, ey Peyğəmbər balası, Həsənin, ey mehriban anası, ey analar anası, analar rəhnüması, ey analar anası, analar rəhnüması, güllər açdı çəniyaya gələndə, ya Zəhra, ya Zəhra, güllər açdı çəməndə, Nərgiz gün Yasəməndə, sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra, ya Zəhra, ya Zəhra, ses ver, ya Zəhra, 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 göylər nura qərq oldu, yerlər sevinclə doldu, sən dünyaya gələr nura qərq oldu, yerlər sevinclə doldu, sən dünyaya gələndə, ya Zəhra, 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 Zəhra, ya Zəhra, ya Zəhra, ya Zəhra, ya Zəhra, ya Zəhra, ya Zəhra, ya